Hər vaxtınız xeyir olsun, əziz Lider TV izləyicilərimiz. Hər zaman olduğu kimi sizin səhət verilişi efirdədir. İstərdim ilk öncə canlı efirə qoşulmaq istəyən tamaşaçılarımıza nömrələrimizi xatırladım. 012 510 3806 nömrəsinə əlaqə saxlayaraq. Bugünkü verilişimizin qonağına sizin aradığınız hər hansı bir sualınız varsa ünvanlaya bilərsiniz. Verilişimizin qonağı Uniklinikanın həkim fizioterapevti osteopat Südabə Əliyevadır. Xoş gəlmisiniz, doktor. Xoş gəldim. Necəsiniz bugün? Teşekkür ederim. Yaxşı olasınız, doktor. Biz tamaşaçılarımız her zaman sizi çok maraqla gözləyirlər. Çünkü sizinle her zaman verilişlerimiz çok maraqlı gedir. İstərdim ki, doktor, bugün skalyoz hakkında danışaq. Əsasən də erken yaşda aşkarlanan skalyoz xəstəliyi uşaqlarda daha çok belə deyək də, rast gəldiyimiz bir xəstəlikdir. Bununla bağlı tamaşaçılarımıza belə deyək, mariflendirə bilərsiniz. Skalyozlar əslində ana bətindən başlayır, yəni problemleri, skalyoz problemleri. Yəni sümüklə bağlıdır, yəni onurğanın sağa və yaxud sola əyilməsi, belə deyək ki, asan dildə desək, əyilməsidir. Skalyoz və kifoz. Kifoz önə əyilmədir, çiyinlərin önə əyilməsidir. Yəni amma skalyoz sağa və sola. Əsas adətən başlayır, ən çox erkən yaşlarda ortaya çıxır, meydana çıxır, haradasa bir 9-10 yaşından 17 yaşa kimi. 17 yaşa kimi, yəni müalicə almaq deyək ki, şansı çoxdur, yəni xəstənin sağalma şansı çoxdur. Çünki 17 yaşa kimi sümük skelet əzələləri, yəni bilirsiniz ki, formalaşan, yəni yeni yetmə dövrü, keçid dövrü sayılır uşaqlarda. Ona görə yəni lap 3 yaşından, 2 yaşından hətta başlayaraq müşahidə olunmalıdır valideynlər tərəfindən ki, anadan gəlmə körpələrdə skalyoz problemi yaranıb və yaxud yaranmayıb. Əgər yaranıbsa, elə uşaq vaxtından, körpə vaxtından da həmin skalyozun müalicəsinə çox deyərdim bəlkə də təcili surətdə, yəni onu başlamaq lazımdır. Müayinə etdirib, həkim, osteopat, fizioterapevt və yaxud travmatoloqlara, pediatr tərəfindən, yəni müayinə olunub, konsultasiya olunub və müalicəyə başlamaq lazımdır, vacibdir yəni. Doktor, kifoslar haqqında bir istərdim biraz danışaq, məlumat verək tamaşaçılarımıza. Biz yəni el dilimində qozbellikdirmi? Yəni kifoz yoxsa qozbellik ayrı, kifoz ayrı bir xəstəlikdir? Bəli, demək olar. Yəni onurğanın önə əyilməsi, yəni bu deməkdir ki, demək olar ki, həmin vaxtı daxili orqanlar sıxılır. Artıq yəni bunu gözlə görüləcək qədər, yəni hər kəs yəni görə bilir bunu. Ona görə də lazımdır ki, onu daha öncədən müayinə etdirib və təcili müalicəsinə başlamaq lazımdır. Çünki həmin vaxtı daxil orqanlar sıxılır, tərləmə başlayır uşaqlarda, hətta yerişdə, yəni axsama, ləngimə, yorulma, zehində, yəni yaddaşda problemlər baş verir həmin, yəni simptomları budur. Bu həm skalyoz və həm kifoz xəstələrində olur. Skalyoz, kifozlar isə əgər hər iki sindrom varsa, skalyoz kifozlarda bu artıq anadan gəlmədir. Çünki ana bətində artıq körpə ana bətində artıq travma alıb və yaxud inkişaf etməyib, kalsium çatışmamazlığından, ananın havada olmamasından, əzələlərin körpədə yəni inkişaf etməməsindən, sümüklərin inkişaf etməməsindən, yəni səbəbindən artıq skalyoz, kifoz bir yerdə, yəni ikisi bir olduqda eyni anadan gəlmə yəni sayılır. Və bunun da müalicələri var. Təbii ki, yəni həmin müalicələr də yenə də mən özüm yəni ixtisasım olaraq osteopat fizioterapevt olduğum üçün yəni mən onu əsasən korreksiya, yəni əl ilə, yəni əl işləridir. Yəni buna osteopatiyanın rolu böyükdür. Osteopatiya bildiyimiz kimi sümük dayaq sistemində olan elastikliyi və hərəkətliyi bərpa edir. Yəni sümük dayaq sistemində olan ləngimələr, elastiklik. Çünki ən çox demək olar ki, problemlərin bir çoxu demək olar ki, elastiklikdə, yəni elastiklik itdikdə artıq skelet də dəyişikliklər, deformasiyalar baş verir. Həmin deformasiyaları aradan qaldırmaq üçün, yəni müəyyən yaş dövrünə qədər bəzi xüsusi hərəkətlər, idman hərəkətləri, qidalar, turnik, yəni orada bir çox yəni komplem müalicəyə aiddir. Yəni amma ən çox da orada rol oynayır fizioterapiya və osteopatiya. Osteopatiya. Doktor, masajla osteopatiyanın fərqi nədir? Masaj belədir ki, masaj klasik masajdır. Yəni Azərbaycanda istifadə olunan adi klasik masajdır. Yəni hər kəs bunu sevir və istifadə edir. Amma masajla osteopatiyanın fərqi çoxdur. Osteopatiya sırf mobilizasiyalardan ibarətdir. Xüsusi hərəkətlərdir.
yəni tutaq ki, çiyində və ya da onurğada hansısa bir problem varsa, həmin nahiyəni, yəni osteopatlar yəni müalicə edir. Əgər həmin nahiyədə problem həll olursa, artıq onurğa ətrafı əzələlərdə olan əzələlərdə inkişaf edir, düzgün inkişaf edir və qamətdə və ya da problem varsa, ağrı varsa, simptomlar varsa, həmin simptomlar aradan qalxır, yəni aradan gedir. Hı. Əziz tamaşaçılar, xatırladım ki, fizioterapeut Astapet Südabi Əliyeva verilişimizin qonağıdır. Həkimlə əlaqə saxlamaq istəsə 050 746 88 22 055 466 26 22 nömrəsinə əlaqə saxlayaraq müraciət edə bilərsiniz. Canlı efirə qoşulmaq istəyən tamaşaçılarımız isə 012 510 38 06 nömrəsinə əlaqə saxlaya bilərlər. İstəyirəm ki, doktor belə bir sual verim. Keyləşmə haqqında istərdim biraz geniş danışaq. Barmaq uyuşması belə deyə bilirsiniz ki, bir çox hal-hazırda gənc nəsildə də bu müşahidə olunur. Əvvəl yaşlı nəsildə isə indi artıq gənc nəsildə də bu müşahidə olunur. Səbəbləri və simptomları. Barmaq uyuşmaları, əl uyuşmaları gündəlik həyatda hər bir kəsə, yəni rast gəlinən bir hadisədir. Onun səbəbləri çoxdur. Yəni ola bilər ki, barmaq uyuşmaları ən çox olur boyunda, boyun nahiyəsində problem varsa, əgər protruziyadır, fəqilas diz yırtığı varsa, artıq çiyin hissədə, qol hissədə və barmaqlarda artıq keyimə hissləri, yəni ən çox da 1, 2, 3, 4-cü barmaqlarda, yəni bu daha çox hiss olunur. Gecə yatdıqda yəni tonus yaranır, gərginlik yaranır və səhərə yaxın daha çox, yəni bu hətta ağrıdan yəni oyanmaq kimi, yəni belə bir hadisələr olur. Və ən çox yəni adi məsələn geyimin düymələrini düymələməkdə olan bir incəliklərdir. Əldən əşyaların əlindən düşməsidir. Yəni bunlarda ən çox yəni bu boyunla əlaqədar bədəndə orqanizmdə olan mineralların çatışmamasıdır. Vitamin B12-nin yəni B qrupunun çatışmamasıdır. Sinkdir, maqneziumdur. Yəni bunların çatışmamazlığından olur. Rütubətdə yaşayan insanlarda ən çox olur. Və sonda belə deyərdim ki, əldə və qol hissədə biləkdə olan problemlərin ən çoxu karpal tunel sindromu deyirlər ona. Yəni karpal tunel sindromunun da səbəbləri orta sinirin yəni keçməməzliyi, qalınlaşması deməkdir. Həmin sinirin keçməməzliyindən də yəni əllərdə ən çox olur keyləşmə, cərəyan vurmaq kimi, yəni hətta elə bir cərəyan belə bir hiss yaranır. Yəni siyyatın itməsidir. Hərəkətsizlikdir, ləngimədir. Yəni bu kimi simptomlarıdır. Müalicəsi isə belə deyək ki, birinci, ikinci dərəcədə olduqda EMG yəni olunur, əvvəl yoxlanılır. Belə bir müayinə növü var. Yəni ondan sonra sinirin hansı dərəcədə keçməməzliyi konsultasiya edib bilirik müayinədən sonra və daha sonra qərar veririk ki, çünki çox problem böyük olduqda artıq yəni əməliyyat orada tövsiyə olunur. Çünki heç bir müalicə növü, yəni belə deyək ki, metodu orada keçərli sayılmır. Amma birinci, ikinci dərəcələr olduqda, karpal tunel sindromunda, orada artıq rol oynayır. Fizioterapiya ən çox, yəni osteopatik, yəni orada mobilizasiyalar rol oynayır. Çünki orada hərəkətlilik yaratdıqca sinirlərin bərpası, yəni çox sürətlənir. Barmaqların ucuna qədər, yəni gələn sinirlər hamısı bərpa olunur. Təbii ki, yenə də fizioterapiya, bəzi elektroterapiyalar var ki, sırf karpal tunel sindromunda yəni istifadə olunur. Təbii ki, orada yenə də gimnastik hərəkətlərdə yəni komplem müalicəyə aiddir. Əgər proses gec gedirsə, müalicə prosesi gec gedirsə, ləng gedirsə, təbii ki, ora əlavə yəni müalicə metodları da əlavə olunur, belə deyək. Akupunkturalar, eyni batırma yəni belə bir müalicə növü çox kömək edir. Biopunkturalar, xüsusilə bitki tərkibli iynələrin yəni həmin nahiyələrə yəni vurulur və 5-7-10 gün, 10 seansda artıq pasientdə çox dəyişikliklərin yəni olduğunu, bəli, effektini görürük. Doktor, belə bir sualı ünvanlamaq istəyirdim. Mənim özümə də çox maraqlıdır. Əsasən, az yaşlı uşaqlarda cərəyanla bağlı müşahidələr olunur. Yəni, mən özüm də şahid olmuşam ki, 10 yaşında, məsələn, qızım əlini harasa vuranda onu cərəyan tok vurur. O, nə ilə əlaqədar ola bilər?
Bu skeletdə, yəni əzələlərdə belə deyərdim ki, yəni gərginliyin çox olması ilə olur. Sinirlə əlaqədar ola bilərmi? Ola bilər təbii ki. Yəni mən bir vaxt qeyd etdim ki, yəni hətta karpal tunel sindromunda, boyun ağrılarında və yaxud ayaqda, dizlərdə problem olduqda, yəni belə deyək ki, el arasında deyir sudurqalar baş verir. Yəni o maqnezium çatışmamazlığından ən çox olur, kalsium çatışmamazlığından olur və artıq orada problem var. Həmin problemi aradan qaldırdıqda, yəni o həmin o cərəyan vurmalar, dartınmalar, yanmalar, göynəmələr, yəni bunlar artıq yavaş-yavaş tədricən, yəni sinirin bərpası getdikcə həmin problemlər aradan qalxır. Yəni bu belə deyək ki, bu xəstəliyin yaşı yoxdur. Fərq etmişlər kiçik yaşda olsun, istər böyük yaşda. Hər yaşda baş verir. Amma karpal tunel sindromudur, məsələn qol keymələridir. Ən çox da fəqirlər diz yırtıqlarıdır. Yəni bunlar müəyyən yaşdan sonra artıq 20 daha öncələr bir neçə il bundan əvvəllər, yəni 35 yaşdan sonra başlayırdısa, indi artıq çox təəssüf ki 16, 17, hətta 18 yaşından sonra 16-dan deyərdim ki, artıq bu problemlər baş verir. Bu da uzun müddət, yəni 12 saat, 15 saat hətta kompüter arxasında oturub əyləşdiklərinə görə yəni telefonu çox istifadə etdikdə və yaxud avtomobil daha çox yəni istifadə edən insanlarda, yəni qol hərəkətləri, boyun, onurğa sütununun tərpənməməsi, hərəkətsiz qalması nəticəsində yəni baş verən problemlərdir. Ən çox da burada boyun fəqərələri çox əziyyət çəkir. Çünki telefonla ən çox istifadə edəndə, yəni boyunu aşağı əyib çox danışan insanlar da ən çoxdur. Yəni osteoxondroz boyun fəqərələri halları olur ki, çünki sağa və yaxud sola eyni vəziyyətdə çox saxladıqda artıq boyun fəqərələri zədə almış olur. Bunu da yəni bir müddət sonra, müəyyən vaxt keçdikdən sonra əvvəl şaqqıltı səsləri olur, diskomfort yaranır və bir müddət sonra isə həmin o problemlər artıq o gərginlik qalmır və gərginlik ağrı ilə müşahidə olunur. Və ağrını aradan qaldır, müayinə etdikdə isə və artıq fəqirlər arası diz yırtıqlarının yarandığını görürük. Və onda problemin belə deyək ki, gecikdiyi, belə deyək ki, prosesin artıq uzun müddət, 1 il, 2 il, 3 il getdiyi məlum olur. Doktor, miqren xəstələrinin haqqında istərdim danışaq. Əminəm ki, tamaşaçılar arasında miqrendən əziyyət çəkən izləyicilərimiz var. İstərdim bunun haqqında, temoldə bu, yəni qış fəslində, payız fəslində daha çox üzə çıxır bu xəstəlik. İstərdim bunun haqqında biraz danışaq. Son bu bir ildə yəni miqren xəstəlikləri daha çox artıb. Yəni bu da pandemiya ilə əlaqədədir. İnsanların evdə çox qalması, hərəkətsiz qalması, havasız qalması, bəli, stres, gərginlik, yəni burada daha çox rol oynayır. Miqren xəstələrində yəni onu müayinə etmək lazımdır ki, baş beynin KTC-i, yəni burada kompüter tomoqrafi daha çox vacib görülür. Yəni mən düzdür, osteopat olduğum üçün ən çox həmişə adətən onurğa sütununda olan problemləri əlimlə, yəni diaqnozu əlimlə, yəni daha dəqiq bilirəm hansı fəqərdə problem olduğunu. Amma miqrenlərdə isə tamam fərqlidir. Yəni kompüter tomoqrafiyadan sonra əgər beyində heç bir ciddi bir problem yoxdursa, qan dövranında heç bir problem yoxdursa, artıq onun ən çox olur baş ağrıları, daimi xroniki baş ağrıları olur boyun fəqərələrində olan problemlərlə əlaqədar. Boyun problemləri olduqda qan dövranı pozulur, gözlərdə, yaddaşda, diqqətdə artıq problem yaradır yəni. Düzdür, çox insanlar, məsələn baş ağrıları olan insanlar deyir, məndə miqren var. Əslində o bəlkə də olur, miqren olmaya bilər. Yəni boyun fəqərəsində problem var ən çox. Boyun fəqərəsində müalicə etdikdə, yəni həmin o daimi xroniki baş ağrıları aradan qalxır, elastiklik yaranır boyun fəqərəsində və bu gündəlik həyatımızda çox vacib bir məsələdir. Çünki hər bir demək olar ki, bütün işlər biz boyun fəqərələri baş vasitəsilə gördüyümüz üçün, yəni həmin nahiyəni, boyun fəqərələrini müalicə edirik. Orada yenə də davam edirik, yəni disklərdə olan problemləri əl ilə, qığırdaqlarda olan o elastikliyi, gərginliyi, osteoxondrozu, onurğa ətraf əzələlərin güclənməsi olduqda və həmin baş beyin qidalanması gedir. Gözlərdə işıqlanma, bir neçə seansdan sonra işıqlanma olur. Yaddaşda artıq yenilənmə olur. İnsanda əhval-ruhiyyə çox yüksək olur. Çünki belə deyək ki, qan dövranı pozulduqda, ağrılar olduqda, diskomfort olduqda onurğa sütununda, yəni əhval-ruhiyyə də bu təsir edir. Təbii ki, mənfi təsir edir. Gərginlik, bəli, stres aradan qalxır, insanın həyata baxışı
fərqli olur. Yuxusuzluq, hər zaman daimi, belə deyək ki, yorğunluq, xronika yorğunluq aradan qalxır. Qalxır. Əlamətləri nədir, doktor? Yəni, bir insan necə bilər ki, bunda miqrendir? Yəni, bu miqrenin ümumiyyətlə əlamətləri nə ola bilər ki, həkimə müraciət etsin? Bir neçə gün yəni, ağır şəkildə, şiddətli ağrılar olur, yəni başda. Baş ağrıları, dərman içir, ağrıkətçilər içir, heç bir kömək etmir. Sıxılmalar olur, gicgah nahiyələrdə çox diskomfortlu, yəni sıxılmalar olur. Bəli, gözlərdə torlaşma olur, qollarda, boyun hissələrdə, çiyin hissələrdə belə deyək ki, gərginliyi olur, keyləşmə olur qollarda ən çox. Yəni, bu da miqrenin əlamətləri ola bilər. Zəngimiz var. Bir tamaşaçımız bizə zəng edib. İndi onu alo deyək. Alo. Alo. Buyurun, xanım. Salam. Salam. Buyurun, xanım. Sualınızı ünvanlayın. Həkim. Buyurun, buyurun. Salam, həkim. Salam. Salam. Salam, mən... Xahiş etsəm, televizora biraz səsini alın ki, siz bizi eşidə biləsiniz. Eşidirəm. 80 yaşında qadınam, 80 yaşında. Mənim başımda çox güclü səslər var. Onu öyrənmək istəyirəm. Aparatda deyirlər ki, başına damarında çirklənmədir. Onu öyrənmək istəyirəm. Təşəkkür edirəm tamaşaçımıza sualına görə. Buyurun, Sülövə xanım. Xanımda əgər qulaqlarda küy olur, yəni osteoxondroz vaxtı olur. Yəni bu döş fəqərəsində və boyun fəqərəsində olan problemlərdən yaranmış bir problemdir. Ən çox da gecələr yatdıqda, yəni gurultu, səs, şum, yəni gizilti, hətta belə bir səslər olur. Yəni həmin o miqren yox, amma əsas boyun fəqərəsində olan bir problemin belə deyək ki, fəsadıdır. Bəli. Həmin nahiyəni, yəni problemi aradan qaldırdıqdan sonra o düzdür, o küy biraz səs uzun müddət davam edən bir prosesdir. Yəni o çəkir bir kurs ola bilər, iki kurs ola bilər, bəlkə də 3 kurs müalicə aldıqdan sonra hər kursda 5-10 və yaxud 7 seans ola bilər. Amma 3-cü, 4-cü seansdan sonra o küyün tədricən azaldığını artıq pasiyent özündə hiss edir və komfortlu olur yəni onun üçün. Mütləq şəkildə həkimimizə müraciət etmək edin. Yəni etmək istəsənə 050-746-8822 055-466-2622 nömrəsinə əlaqə saxlayaraq Südabə xanımın özünə müraciət edə bilərsiniz. Miqrendən danışırdıq, əlamətlərindən danışırdıq. Ümumiyyətlə bu xəstəliyi, belə deyək də, bu xəstəliyi olan insanlara nə məsləhət görə bilərsiniz? Əsasən gündəlik boyun gimnastikaları var. Yəni onlar daha çox əsas ən çox diqqət etmək lazımdır beyin qan dövranının pozulmamasına. Əgər beyin qan dövranı pozulduqca, orada artıq osteoxondroz da yaranır, fəqərəarası boyun yırtıqları da yaranır, protruziyalar yaranır, fəqərələrin sıxılmaları baş verir, onurğa ətrafı əzələlərin passivləşməsi, demək olar ki, belə deyək ki, əzələlər işləmirsə, hərəkət etmirsə, çalışmırsa, təbii ki, yəni orada artıq bütün problemlər, nəinki miqren və başqa boyun fəqərələrində olan problemlərdə baş verəcək. Ona görə lazımdır ki, gündəlik həm əzələlər qidalanır, həm gündəlik yediyimiz bir qidalarla, həmin qidalarda olmalıdır sink, kalsium, magnezium, yəni bunlar hamısı vacibdir. Yəni olan bu vitamin B qrupası, yəni B qrupu, B12, B6, yəni bunlar daha vacib. Yəni B qrupuna aid olan meyvələr, tərəvəzlər, qidalar qəbul olunmalıdır gündəlik. Və təmiz havada, yəni təmiz havada qaldıqda əzələlər nə ilə qidalanır? Qida və hava, hava ilə və hərəkətlə. Əgər bunlar üçü bir arada olarsa, yəni mütəmmədə bu insan, bu işlərin məşğul olan insanlar var. Mən müşahidə edirəm ki, gündəlik qidasına, təmiz hava və hərəkətinə nəzarət edir. Yəni, bunlar nəzarət olunarsa, inanın ki, heç bir həkimə, heç bir iynəyə, heç bir dərmana, heç bir müalicəyə ehtiyac olmayacaq. Çünki boyun, ümumiyyətlə, fəqərələrin hər birinin öz funksiyası var. Yəni, əllərdə, ayaqlarda olan uyuşmalardır, diskomfortdır, ağrılardır. Yəni, bunlar hamısını fəqərələr, belə deyək ki, idarə edir. Fəqərələrdə olan elastikliyi saxlasaq, nəzarətdə saxlasaq, hər zaman bu işlə məşğul olsaq, təbii ki, yəni bura aiddir turnik,
Turnikdən asılmaq çox gözəl, yəni müalicə növüdür. Yəni gündəlik həyat tərzimizə əslində, yəni həyat tərzi, gündəlik həyatın, yəni belə deyək ki, bir parçasıdır. Hər bir insan özü özlüyündə, yəni osteopat olmalıdır. Osteopatiya nədir? Osteopatiya hərəkətlik deməkdir. Hərəkətlik olduqda təbii ki, yəni onurğa sütununda, oynaqlarda heç bir problem olmayacaq. Və bir də onu nəzərə çatdırmaq istəyərdim ki, yəni əl qol uyuşmalarında deformasiyalar olur, yəni əl əyilmələr olur barmaqlarda. Yəni bu revmatik ağrılar da ola bilər. Çox insanlar yəni onu qarışdırır. Karpal tunnel ola bilər, bəlkə məndə sinir keçməməzliyi də, amma revmatik ağrılar da ola bilər. Yəni onu müəyyən müayinələrdən sonra bilirik ki, o revmatik ağrılarıdır və ya karpal tunnel sindromudur və ya boyunla əlaqədardır, protuziya ilə əlaqədardır. Yəni bunları müayinələrdən sonra daha dəqiq bilib və düzgün müalicə. Çünki onlar simptomlar eyni olur, ağrılar eyni olur, amma diaqnoz tamam fərqli olur. Yəni həmin diaqnozu ortaya çıxartmaq lazımdır, dəqiq bilmək lazımdır. Diaqnoz nədir? Diaqnoz verdikdən sonra xəstənin yəni müalicə metodu da daha rahat, daha effektli olur. Çox istəyirdim çox bir qısa cavab, çünki verilişimiz artıq yekunlaşmaq üzrədir. Ümumiyyətlə osteopatiya üzrə Azərbaycanda məşğul olan həkim var mı sizdən başqa? Var, osteopatlar düzdür. Osteopatiya haqqında çox insanların məlumatı yoxdur. Yəni o çox insanlar bilmir. Yəni osteopatiya hansı müalicə metodudur, aparatladır, əlinədir. Yəni bu barədə məlumatı yoxdur. Var. Azərbaycanda düzdür, mən ilk məşğul olanlardanam. Yəni var, bir neçə osteopatlar var. Var. Təşəkkür edirik Südabə xanım, gəldiniz verilişimizə. Hər zaman olduğu kimi çox maraqlı bir verilişimiz alındı. Əslam aşaçılar Unik Klinikanın həkim fizioterapeuti osteopat Südabə Əliyeva verilişimizin qonağı idi. İzlədiyiniz üçün təşəkkür edirəm. Sizin səhət verilişi efirdə idi.